Alevdir ki revanşistler yenidən əvvəlki səylərinə əl atarlarsa onları dəmir yumruq gözləyir. Əslində onlar çoxdan əl də atıblar, ayaq da atırlar, şıllaq da atırlar, təpik də atırlar və bunları görməmək mümkün deyildir. Və əgər özünü görməzliyə vurmaqla vəziyyət doğrudan da səni istədiyin kimi olacaqsa, hamımız buna edək. Amma mən bilən belə olmur. Yalanı nə qədər təkrar etsən də, o dəfədələrlə təkrar olunan yalan olaraq qalır. Və ona görə də bəli, biz başa düşürük ki, 2 gündür ki, artıq Əliyevlər Şuşada Zəfər Bayramının təntənəsinə hazırlaşırlar. Onların bu hüququnu tanıyaq. Həqiqətən də böyük bir zəfərdir, böyük bir qələbədir. Azərbaycan əskəri, Azərbaycan ordusu, Azərbaycan xalqının əldə etdiyi böyük bir qələbədir. Amma siz o çıxışda nə qədər mən deyildiyini eşitdinizmi? Mən demişdim, mən iqtisadiyyatı qaldırdım, mən silahları aldım, biz burada vətənpərvərlik hissinə nail olduq. Valla, vətənpərvərlik hissinə zərbə vurmağa müvəffəq olmadınız. Yəni, bu rejiminin səylərinə, siyasətinə, antimilli əməllərinə baxmayaraq xalqın vətənpərvərlik əzmini qırmaq mümkün olmadı. Amma mən bir məqama da toxunmaq istəyirəm, heç kəs bunu demədi. Siz fikir verdinizmi? İlham Əliyev 20 dəqiqəlik çıxışında neçə dəfə bütünlüklə ərazi bütövlüyü dedi? Siz fikir verdiniz ona? 20 dəqiqəlik çıxışda adam 30 dəfə dedi. Bütün. Və bilirsiniz, bu mənim üçün əlamətdar bir məqamdır. Əslində, bu tarixi bir çıxış olmalıdır. Həqiqətən də tarixi qələbə günü dövlət başçısının əvvəlcədən hazırladığı, biz bunu görürük, bir çıxış olmalıdır. Və bu administrasiyada bir nəfər tapılmır ki, dövlət başçısına desin ki, hörmətli cənab başkomandan, hörmətli prezident, hörmətli boss, Azərbaycan dilində bütöv sözü yoxdur. Ərazi bütövlüyü olmur, ərazi bütövlüyü olur. Və bilirsiniz, əslində, mən o sözü hər dəfə eşidəndə o mənim qulaqlarıma oradan da çox pis təsir edirdi. Bu, sadəcə olaraq onu göstərir ki, adam ömründə bircə dənə də olsun Azərbaycan dilində kitab oxumayıb. Çünki bir vizual yaddaş anlayışı var. Bir var sən dili eşidirsən, öyrənirsən, bir də var oxuyursan, həmin o vizual yaddaş sözlər necə yazılır, necə tələffüz olunmalıdır. Amma faciə burasındadır ki, bu adam 20 dəqiqəli çıxışda 30 dəfə bütünlüklə ərazi bütövlüyü deyir və bir nəfər cəsarət atıb onu deyə bilmir ki, belə söz yoxdur, belə deməyəcəksən. Və xatırlısınızmı, mən sizə bu barədə danışırdım, vay o dövlətin halına, vay o xalqın halına ki, onun yuxarıda oturan şəxsinə heç kəs cəsarət edib, bu belə deyildir. Bunu belə demək olmaz, bunu belə etmək olmaz deyəcək məmuru olmasın. Və doğrudan da siz baxın, bircə sözü korrektə etmək cəsarəti olmayan, məmuru olmayan bir ölkədə, baxın, daha hansı böyük faciələr törənə bilər və törənməkdədir. Və ona görə də o adam mənəm, mən etdim, mən dedim, dəfələrlə mən deməklə əslində bizə xatırlatmış olur ki, bizim faciələrimizin kökü haradandır. Və əslində o mən deyəndə mən çox istərdim ki, o bircə dəfə də olsun öz ətrafından bu müharibəyə gətirilmiş qurbanların bizə nümayiş etdirsin. Çox yox, bircə. Bizim bu məmurumuz, mənim bu nazirim, mənim təyin etdiyim bu icra başçısı, mənim təyin etdiyim administrasiyanın yüksək vəzifəli məmuru bu müharibədə, bu 44 günlük vətən müharibəsində şəhid versin desin. Müharibəyə getdi desin. Çiyin-çiyinə döyüşdü desin. Amma deyilmir. Çünki deyiləcək bir şey yoxdur. Çünki o nə qədər mən desə də, bu müharibədə qələbə qazanan o və onun ətrafı yox. Azərbaycan xalqıdır. O kasıb evlərdən çıxan, amma vətənpərvərliyini unutmayan, vətən üçün həqiqətən də canından keçməyə hazır olan və canından keçən Azərbaycan xalqının
əskərləridir. Və bu qələbəyə görə biz bu əskərlərə, bu əskərləri yetişdirmiş analarımıza, şəhid analarımıza, qazi analarımıza minnətdar olmalıyıq. Yer gəlmiş ki, siz fikir verdinizmi ki, İlham Əliyev bugün çıxışında müxalifətə də heç bir hücum etmədi. Əslində, belə də olmalıdır, amma qeyri-adidir, elə deyilmi? Əslində, bu qeyri-adiliyin bir səbəbi var. Mən bu səbəb barədə sizə düz bir neçə dəqiqə sonra danışacağım. Qarşıda İlham Əliyevin hələ ki, gizli saxlanılan bir səfəri gəlir. Hər şey biləcəksiniz. Elə burada, Osman Qızı kanalında.